Koronavirus pandemiyası bütün dünyada olduğu kimi Azərbaycanda da insanları təhlükəsizlik üçün bacardıqca məsafə saxlamağa, onlayn rejimdə fəaliyyət göstərməyə vadar elədi. Bu baxımdan onlayn sifarişlərdə istisna olmadı. Son nəticədə ölkədə logistika xidmətinə tələbat artdı. Pandemiya dövründə daşınmayla məşğul olan şirkətlər nəinki fəaliyyətlərini məhdudlaşdırdılar. Əksinə, müştərilərinin sayını artırdılar və bugün də heç bir məhdudiyyət olmadan işləyirlər. Mağazaların bağlı olması artıq mağazaların onlayn formata keçməyinə məcbur edir. Yavaş-yavaş bu baş verir. Çünki elə şirkətlər var ki, hesab eləyirdi ki, bu pandemiya və karantin dövrü qısa olacaq. Ona görə buna onlara onlayn keçməyə lazım bilmədilər. Amma artıq bu ki, bu proses artıq aylardan keçir və demək olar ki, bütün mağazalar artıq onlayna keçir. Və onlayna keçirsə, mütləq şəklində bunlara çatdırılma lazımdır. Elə şirkətlər var ki, o çatdırılmaları öz işçiləri ilə eləyir. Elə şirkətlər var ki, bunu edir kuryer şirkətlərinə müraciət edib, onlarla müqavilə bağlayıb onlarla. Bizim də bu sahədə artımımız var. Böyük şirkətlər var ki, hansı ki ölkədə fərqli-fərqli brendləri təqdim edirlər. Onlarla bizim müqavilələrimiz var və parfüm şirkətləri var. Hansısa fərqli ev əşyalarını satan şirkətlər var, ayaqqabı dükanları var. Yəni, fərqli sahələrdə çalışan mağazalar onlayna keçib, indi çatdırılma xidmətlərindən yararlanırlar. Ümumi desək, bazar indi doğrudan da aktivləşib şəhər içi göndərmələrdə və onlayn satışın bura böyük bir rolu var. Amma onlayn da fərqlidir. Yəni, biz işlədiyimiz şirkətlər, onlar elələri var ki, onlayn mağazaları var artıq, elələri var ki, tutam ki, hansısa sosial şəbəkə üzərində satışlarını gerçəkləşdirir. Bizim şirkət isə bu onlayn mağazalar, kimin ki onlayn mağazaları var, bizim şirkət və sistemimiz imkan verir ki, o mağazalar bizim sistemə inteqrasiya olunsun və siz hansısa sifarişi, hansısa malı alanda artıq o sifarişi çatdırılma seçirsinizsə, o sifariş gəlir bizə, sistemimizə daxil olur və artıq biz o çatdırılmanı eləyirik.